Naxçıvanın Kängərlərli rayon Qarabağlar kəndində 21 il əvvəl törədilmiş qətlin bəzi təfərrüatları məlum olub. Aparan əldə etdiyi məlumata görə hadisə zamanı qətlə yetirilən Məhəmməd Kərimov spirtli içki aludəçisi olub. O, spirtli içki qəbul edərək arvadı və uşaqlarını döyürmüş. Hadisə günü də Məhəmməd Kərimov sərxoş halda evə gəlib. Bu zaman arvadı Həlimə Kərimova ona içki içdiyinə görə irad bildirib. Tərəflər arasında mübahisə yaranıb. Məhəmməd Kərimov arvadı Həlimə Kərimovanı döyərkən qadın Heyətə qaçıb, kişi onun dalınca qaçaraq tutmaq istəyərkən, Həlmə Kərimova yerdən daş götürərək Əli Məhəmməd Kərimovun başına bir neçə zərbə vuraraq onu qətli yetirib. Daha sonra qadın ərinin məyitini quyuya ataraq basdırıb. Bundan sonra Həlmə Kərimova bütün kəndə və qohumlara Məhəmməd Kərimovun Türkiyəyə işləməyə getdiyini və ondan xəbər almadıqlarını bildirib. Qadının ərini qətli yetirməsini bir özü və övladları bilib. 21 ildən sonra cinayətin üstünün açılmasına səbəb isə Həlmə Kərimovanın qızının Heyət yoldaşından boşanması olub. Keçmiş Kürəkən kənddə bir neçə şəxsə Məhəmməd Kərimovun arvadı tərəfindən öldürüldüyü ilə bağlı məlumat verib. Bundan sonra prokurorluq və Daxili İşlər orqanlarının əməkdaşları tərəfindən cinayətin izininə düşülüb. Məlumat dərindən öyrənilib və hadisənin üstü açılıb.